Sonra. Xəbər verdiyimiz kimi, BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasında iştirak məqsədi ilə əfsanəvi futbolçu Ronaldinho Guaçu Bakıda səfərdədir. Futbolçu bugün COP29-un keçirildiyi məkanda olub. O, Braziliya, Azərbaycan və digər ölkələrin pavilyonları ilə tanış olub. Qafqaz İnfonu fotoqrafı Xəyal Vəlizadənin tədbirdən çəkdiyi fotoları təqdim edirik. Bakıda səfərdə olan əfsanəvi futbolçu Ronaldinho Guaçu Azərbaycan klublarının aşağı yaş qruplarından ibarət komandaları ilə görüşüb. 44 yaşlı əfsanə ilə görüşə Qarabağ, Neftçi, Sabah və Zirənin aşağı yaş futbolçuları qatılıblar. Qeyd edək ki, 2002-ci ildə Braziliya yığmasının heyətində dünya çempionu olmuş oyunçu BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasında iştirak etmək məqsədi ilə dünən axşam saatlarında Azərbaycana gəlib.